Azərbaycan ordusunun antiterror əməliyyatlarına hazırlığı barədə tapşırıqlar verilib. Azərbaycan ordusunun təlimləri davam edir. Bu barədə Müdafiə Nazirliyindən məlumat bildirilib. Növbəti mərhələdə Müdafiə Nazirliyinin müavini general-leytinant Kərim Vəliyev, qoşun növlərinin komandanları, birlik komandirləri və müvafiq vəzifəli şəxslərin təlimlərin gedişi barədə maket üzərində məruzələrini dinləyib. Təlimlərdə antiterror əməliyyatları ilə bağlı qərar, qoşunların döyüş tapşırıqları və qarşılıqlı əlaqədə fəaliyyətlərinin təşkil dəqiqləşdirilib. Məruzələr dinləndikdən sonra ehtiyatların və mərkəzi tabelikdə olan qoşunların antiterror əməliyyatlarına bilavasitə hazırlığı, yenidən qruplaşmanın keçirilməsi ilə əlaqədar müvafiq tapşırıqlar verilib.